Bugün dünya əhalisinin təxminən 10%-ni fiziki cəhətdən qüsurlu insanlar təşkil edir. Əlilliyi olan insanların 20%-i inkişaf etməkdə olan ölkələrdə yaşayır. Azərbaycanda məhdud fiziki imkanlı şəxslərin sosial müdafiəsi ilə bağlı həyata keçirilən tədbirlər hələ ötən əsrin 70-ci illərindən başlayaraq daha geniş vüsət alıb. Ümummilli lider Heydər Əliyev əlillərin cəmiyyətə inteqrasiyasını, onların reabilitasiyası və sosial müdafiəsinin təmin olunmasını daim diqqət mərkəzində saxlayıb. Əlilliyin qarşısının alınması istiqamətində mühüm tədbirlər görülüb. Dahi şəxsiyyət bu kateqoriyadan olan insanların problemlərinə böyük həssaslıqla yanaşıb. Əlillərin, müharibə veteranlarının, şəhid ailələrinin mənzil şəraiti yaxşılaşdırılıb. Ulu Öndərin biz əlillər üçün onların yaşaması, əmək fəaliyyətinə cəlb olunması, öz daxili imkanlarından, istedadlarından istifadə etmələri üçün daha da geniş şərait yaradacaq. Fikri dövlətimizin sosial siyasətinin mühüm prioritetlərindən biri kimi müəyyən olunub. İnsanların hamısı eyni olmur. Fiziki cəhətdən sağlam olanların yaşı, eyni zamanda əlillər və fiziki imkanı məhdud olan şəxslər də vardır. Bu kateqoriyada olan insanların hüquqlarının qorunmasına və onların sosial müdafiəsinin təmin olunmasına ictimaiyyətin diqqətini cəlb etmək məqsədilə Birləşmiş Millətlər Təşkilatının 14 oktyabr 1992-ci il tarixli qərarı ilə hər il dekabrın 3-ü dünyada Beynəlxalq Əlillər Günü kimi qeyd olunur. Ümummilli liderimizin ideyalarını bütün sahələrdə uğurla davam etdirən Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin rəhbərliyi ilə bugün ölkəmizdə sosial qayğıya ehtiyacı olan vətəndaşların, o cümlədən məhdud fiziki imkanlı şəxslərin sosial müdafiəsinin gücləndirilməsi, onların cəmiyyətə inteqrasiyası istiqamətində ardıcıl tədbirlər görülür. Muxtar Respublikada məhdud fiziki imkanlı şəxslərin mənzil məişət şəraitinin yaxşılaşdırılması, onların mini avtomobilləri və texniki bərpa vasitələri ilə təmin edilməsi, təhsil və məşğulluq imkanlarının yüksəldilməsi, istedad və bacarıqlarının inkişaf etdirilməsi, habelə asudə vaxtlarının səmərəli təşkili üçün hər tərəfli şərait yaradılıb. Sağlamlıq üçün məhdud şəxslərin maddi məişət şəraitini yaxşılaşdırılması da dövlət tərəfindən diqqət mərkəzində saxlanılan əsas məsələlərdən biridir. Artıq məlum olduğu kimi ölkəmizdə bununla bağlı yeni normativ hüquqi aktlar qəbul edilib. Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin müvafiq sərəncamları ilə müxtəlif kateqoriyalar üzrə sağlam imkan məhdud şəxslərə ödənilən müavinətlərin məbləği 100% həcmində artılıb. Bununla yanaşı artıq birinci qrup sağlam imkan məhdud şəxslərə, eyni zamanda sağlam imkan məhdud uşaqlara baxan valideynlər və digər şəxslər üçün 50 manat məbləğində xüsusi baxım pul təsis edilib. Təbii ki, bütün bu tədbirlər sağlam imkan məhdud şəxslərin maddi məişət şəraitinin yaxşılaşdırılması baxımından mühüm əhəmiyyətə malikdir. Eyni zamanda Naxçıvan Muxtar Respublikası Ali Məclis sədrinin diqqət və qayğısı ilə Muxtar Respublikada sağlam imkanlı məhdud şəxslərə minik avtomobilli mənzillər hədiyyə olunur. Təbii ki, bütün bunlar dövlət tərəfindən müvafiq kateqoriyadan şəxslərə göstərilən qayğının növbəti təzahürləridir. Bugünədək müvafiq kateqoriyadan olan 496 sağlamlıq imkanları məhdud şəxs minik avtomobili, 232 ailə isə yaşayış evləri ilə təmin edilib. Elə bu işlərin davamı olaraq Azərbaycan Respublikası Prezidentinin 2019-cu il noyabrın 22-sində əlil və şəhid ailələrinin mənzil təminatı ilə bağlı tədbirlər haqqında sərəncamına əsasən Muxtar Respublikada əlil və şəhid ailələrinin mənzillə təminatına 500 min manat ayrılıb. Dövlətimiz tərəfindən məhdud fiziki imkanlı şəxslərə hər zaman diqqət və qayğı göstərilir, onlara ictimai həyatın bütün sahələrində iştirak etmək imkanı yaradılır. Əlillərin sosial, iqtisadi və hüquqi təminatlarına xidmət edən, əlilliyin qarşısının alınması, əlillərin reabilitasiyası və onların sosial müdafiəsi haqqında Azərbaycan Respublikasının qanununun qəbul edilməsi bu diqqət və qayğının daha bir nümunəsidir. Naxçıvan şəhərində əlillərin bərpa mərkəzinin, Uşaq Bərpa Mərkəzinin və məhdud fiziki imkanlı şəxslər üçün Naxçıvan Regional İnformasiya Mərkəzinin fəaliyyət göstərməsi bu kateqoriyadan olan şəxslərin müalicə və reabilitasiyasının təşkilində mühüm əhəmiyyətə malikdir. Məhdud fiziki imkanlar üçün Naxçıvan Regional İnformasiya Mərkəzində və bölmələrində bu kateqoriyadan olan 287 nəfərə reabilitasiya tədbirləri aparılıb.
Mərkəzimizdə fəaliyyət göstərən bir sıra bölmələrdə sağlam imkanlar məhdud uşaqlarla təlim məşğələləri aparılır. Uşaq ilk dəfə gələrkən mərkəzə yaradılmış psixoloji dəstək xidmətində konsultasiya aparılır, uşaq yoxlanılır. Deməli, uşağın inkişafı üçün bir sıra testlər tətbiq edilir və uşağın hansı bölməyə yönəldilməsi haqqında psixoloq tərəfindən rəy verilir. Psixoloji dəstək xidmətində tətbiq olunan testlər nəticəsində uşaqlar hansı proqramla başlamaq lazımdır, bu üzə çıxır. Müxtəlif diaqnozlu uşaqlar yönəldilir ki, autizm sindromlu, Down sindromlu, uşaq serebral iflic, psixoloji inkişafın ləngiməsi, anlama qavrama çox zəif olduğundan, onlarda diqqət, hafizə zəif olduğuna görə ilkin olaraq təlim bərpa otağında psixoloji dəstək həyata keçirilir. Sadəcə deməli uşaqların tək əqli inkişafında, psixoloji inkişafında nöqsanlar yox, onların nitqində də nöqsanlar olur. Bu zaman uşaq mərkəzdə yaradılmış defektoloji bölməyə yönəldilir. Onu qeyd edim ki, uşaqların nitqi ilə işləyən müəllimə ilkin olaraq uşağın artikulyasiya aparatını yoxlayır. Qeyd edim ki, nitqin ləngiməsinə səbəb olan amillərdən biri də bu uşaqlarda artikulyasiya aparatında olan nöqsanlardır. Dilin həddindən artıq qalın olması, dodaqların ətli olması, dişlərin düzgün yerində olmaması və s. bunlar da nitqin ləngiməsinə səbəb olur. Buna görə defektoloji bölmədə mütəxəssislər tərəfindən loqopedik masaj da tətbiq olunur. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2016-cı il 11 yanvar tarixli sərəncamı ilə təsdiq edilmiş 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında sağlamlıq imkanları məhdud uşaqların təhsili və reabilitasiyası üzrə dövlət proqramının icrası isə bu kateqoriyadan olan uşaqların təhsil almasına, onların reabilitasiyasına, cəmiyyətə daha da fəal inteqrasiyasına yeni imkanlar yaradır. Hazırda bu qəbildən olan uşaqlardan 30-u məktəbə qədər təhsil müəssisələrinə, 1033-ü ümumi təhsil məktəblərinə, hərəkət qabiliyyətinin məhdudluğu səbəbindən məktəbə gedə bilməyən 11 uşaq isə distant tədrisdə təhsilini davam etdirir. Məhdud fiziki imkanlar üçün Naxçıvan Regional İnformasiya Mərkəzində distant təhsil mərkəzinin yaradılması isə hərəkət qabiliyyəti məhdud şəxslərin təhsilə cəlbinə imkan verir. Müvafiq dövr ərzində mərkəzin defektoloji bölməsinin təlim məşğələlərinə 121, Kinect oyunlar otağına 40, məhdud fiziki imkanların kompüter kurslarına 34, əmək terapiyası otağına 38, musiqi terapiyası otağına 41, psixoloji dəstək xidmətinə 53, təlim bərpa otağına 15, rəsim kursuna isə 12 sağlamlıq imkanları məhdud uşaq cəlb edilib. Mərkəzimizdə yaradılan musiqi terapiyası otağı var ki, burada da uşaqların kiçik musiqi bacarıqlarını inkişaf etdirmək, daha sonra uşaqlarda səsə qarşı reaksiyanı inkişaf etdirmək. Qeyd edim ki, autizm sindromlu uşaqlarda səsə qarşı reaksiya zəif olur. Buna görə bunu da inkişaf etdirmək üçün musiqi terapiyasına uşaqlar yönəldilir. Öyə uşaqlarımız var ki, sağlam imkanları məhdud uşaqlarımız var ki, onlar oxumağı, yazmağı bacarır. Buna görə də həmin uşaqlar kompüter kurslarına cəlb olunur və burada da ofis proqramları həmin uşaqlar öyrədilir. Sağlam imkanları məhdud uşaqların əsas çətinlik çəkdikləri sosiallaşma, cəmiyyətə inteqrasiyadır. Buna görə də mərkəzdə bu yöndə də bir sıra tədbirlər həyata keçirilir ki, bundan da əsası həmin dərslərin bəzən qrup şəklində keçirilməsidir ki, bu qrup şəklində keçirkən uşaqların ünsiyyət bacarıqlarının inkişafı, sosial bacarıqlarının inkişafı həyata keçirilir. Nitq məhdudiyyəti olan, zehni inkişafın ləngiməsi, autizm və Down sindromlu uşaqlara göstərilən xidmətlərin əhatə dairəsini genişləndirmək məqsədi ilə Şərur və Ordubad rayonlarında məhdud fiziki imkanlar üçün Naxçıvan Regional İnformasiya Mərkəzinin defektoloji bölməsinin filialları fəaliyyətini davam etdirir. Həmçinin mərkəzdə görmə və eşitmə qabiliyyəti məhdud şəxslər üçün audio və elektron kitabxana fəaliyyət göstərir. Aydıq kitabxana xidməti 258 xidmətidir. Bura əsasən görmə qabiliyyəti məhdud şəxslər həmin xidmətdən istifadə edir. Qeyd edim ki, xidmət 24 saat ərzində aktivdir. Günün yarısına kimi 18 saat 6-ya kimi operator tərəfindən, ondan sonra isə avtomatik şəkildə daim fəaliyyətdədir. Elektron kitabxana isə eşitmə və danışma qabiliyyəti məhdud şəxslər üçün nəzərdə tutulmuşdur ki, burada da dünya ədəbiyyatından, Azərbaycan ədəbiyyatından PDF formalı
bağlı kitablar həmin demək kompüterə yüklənmiş və oxuyucuların nəzərinə verilmişdir. Bundan başqa görmə qabiliyyəti məhdud şəxslər üçün Braille çapı ilə Könül İşığı adlı jurnalı böyüklər üçün, kiçiklər üçün isə ildə 4 dəfə olmaqla Şəfəq jurnalı çapa verilir. İstedadlı olmaq, nə isə bacarmaq heç bir əngəl tanımamalıdır. Yetər ki, o istedadı vaxtında üzə çıxarmaq və həmin uşaqların, həmin şəxslərin bu yöndə irəlləməsi üçün onlara kömək etmək lazımdır. Hazırda tənha ağıl və sağlamlıq imkanları məhdud 235 şəxs evlərində sosial məişət xidməti göstərilir. Onların zəruri sosial problemlərinin həlli və vaxtaşırı tibbi müayinədən keçmələri təmin edilir. İkinci qrup hərbi alır kimi dövlətdən 357 manat pensiya alıram və anam birinci qrup və hərbi alırdı və üstəcə prezidentimizin bu əlillərə göstərdiyi qayğı nəticəsində şəxsən mənim anama 100 manat əlavə pensiya verildi. 234 manat onun pensiyası da anam. 100 manat əlavə pensiya verildi və 50 manat da baxım pulu verildi. 150 manat prezident tərəfindən əlavə pullar verildi. Dövlət tərəfindən qayğı budur ki, məsələn, mənim anam istifadə edir bu səhiyyə tərəfdən göstərilən qayğılardan, imtiyazlardan istifadə edir. Məsələn, sanatoriyalarda müalicələrini alır. Sağ olsun, dövlətimiz əllərindən gələn imkanları bizə eləyirlər. Mənim özüm, anam dövlətdən dərman preparatları alırıq. İldə iki dəfə bizə, yəni bir dəfə anama, bir dəfə mənə ərzaq yardımları olmur. Sağlamlıq imkanları məhdud şəxslərin tibbi və sosial reabilitasiyası məqsədi ilə cari il ərzində Uşaq Bərpa Mərkəzində 409, Əlillərin Bərpa Mərkəzində 356 sağlamlıq imkanları məhdud şəxsə tibbi xidmət göstərilib. Mərkəzimizə qəbul olunarkən xəstələr əvvəlcə ilkin tibbi baxışdan keçirilir. Onların ümumi sağlamlıq vəziyyətinə, ümumi şüur durumuna, hazırki fiziki vəziyyətinə və ilkin diaqnoz kimi mərkəzimizdə ona bir diaqnoz qoyulur və bundan sonra demək fizioterapevtik reabilitasiyon demək tədbirlərə başlanılır. Onu da qeyd etmək lazımdır ki, mərkəzimizdə ixtisaslı həkimlər fəaliyyət göstərir. Fizioterapevt, terapevt, funksional diaqnostika kabinələri, o cümlədən ultrasəsli müayinə cihazı, elektrokardioqrafiya cihazı, nevropatoloji demək müayinələr və s. Bunu göstərmək olur. Müayinədən keçmiş xəstələr profilinə və sağlıq vəziyyətinə bağlı olaraq müxtəlif fizioterapevtik kabinələrdə müalicələrini davam etdirirlər. Mərkəzimizdə fəaliyyət göstərən termoterapiya, demək ki, adı altında birləşdirilən infraqırmızı şüalarla, infraqırmızı dalğalarla müalicə, isti su prosedurla müalicə, hansı ki, isti su prosedurlarının özlərində fərqli növləri var. Demək ki, onlar vannalarla, isti su duşları ilə, fərqli duş axmaları ilə, demək ki, müşahid olunan sirkulyator duşlar, yağış duşlar, iynəli duşlar və s. göstərmək olar. Həmçinin də bunlar, məsələn, hidroterapiya adı altında birləşdirilən fərqli duş, hovuz növlərindən istifadə edərək müxtəlif xəstəliklərindən müalicə ala bilirlər. Mərkəzimizdə 18 yaşadək uşaq sağlamlıq imkanları məhdud uşaqların müalicəsi ilə məşğul olunmaqdadır. Mərkəzimizə daxil olan uşaqların böyük əksəriyyəti nevroloji xəstəliklərlə bizə müraciət edirlər. Nevroloji xəstəliklərdən də ən çox rast gəlinən xəstəliklər uşaq serebral iflicləridir. Bu zaman uşaq serebral iflicləri zaman uşaqlarda həm fiziki hərəkət məhdudluq, həm də psixomotor inkişaf geriliyi müşahidə olunur və bu cür uşaqların hərəkət qabiliyyəti, oturma, yerimə kimi psixomotor inkişafın mərhələləri gecikmiş olur və mərkəzimizdə olan fizioterapevtik müalicə üsullarından istifadə etməklə bu cür uşaqlara yardım edirik. Fizioterapiya üsullarından mərkəzimizdə idman, masaj, infraqırmızı şüalarla müalicə, fonofarez, elektrostimulyasiya kimi proseduralarımız mövcuddur. Bundan başqa mərkəzimizdə həm də idman müalicə otağı və üzgüçlük hovuzumuz mövcuddur. Uşaqlarda hərəkət qabiliyyət, əzəllərdə tonus azalması, oynaqlarda kontrakturaların əmələ gəlməsinin qarşısını alır.
üzgüçülük hovuzu çox yaxşı müalicədə effekt verən proseduralarımızdan biridir. Bir sıra xəstəliklərdə də hərəkin məhdudluqlar, inkişaf gecişmələri, bundan başqa oynaqlarda baş verən kontrakturalar, əzələ gərginlikləri fizioterapevtik üsullarla müalicə oluna bilir. Mərkəzimizə uzaqdan gələn valideynlərin gediş-gəliş problemlərini nəzərə alaraq onlar üçün qalmağa şərait də yaradılmışdır. Belə ki, həmin valideynlər uşaqlarının yanında yatılı olaraq qalıb müalicə kurslarını ala bilirlər. Həmçinin burada yataraq müalicə alan uşaqların qidalanması da gündə 3 dəfə olmaqla təmin olunmuşdur. Mərkəzimizin həyətyanı sahəsində xüsusi idman və əyləncə qurğuları quraşdırılmışdır ki, bundan da uşaqların istifadə etməsi və günlərinin səmərəli keçirilməsi təmin olunmaqdadır. Biz Babəş rayonu Zeynəddin kəndindən gəlmişik bura. 2 ildir bərpa mərkəzinə gəlirik, çox yaxşı effekt görürük. Masajdır, parafindir, işıq toqdur, müayinələri çox yaxşı effekt verir. Və ayaqlarında serebral iflicin yüngül formasıdır. Ən çox ayaqlarının ağrılar çəkir, narahatçılığı çox olurdu. Ayaqları heç bir ara yerimirdi, ayaqlar qurumuşdu. İndi bura gəldi, çox effektini gördük. İndi yenə hər qız 2 aydan beri biz burada oluruq. Apardığım başqa məsələn, xəstəxanalar da olubdu, tibb mərkəzləri olubdu, heç birində buna effekt olmayıb da. Bura gələndən effektin yaxşıdır. Buna görə də dövlətimizə təşəkkür edirəm ki, belə deyim, mərkəzlər açılıb uşaqlar üçün. Ötən müddət ərzində əlillərin bərpa mərkəzinə və uşaq bərpa mərkəzinə də yeni tibb avadanlıqları alınıb. Əlillərin bərpa mərkəzində şorsu palçığı və darıdağ arsenli suyunun tətbiqi üçün yeni malicə otaqları da yaradılıb. Mərkəzimizdə demək, revmatoloji xəstəliklərin ağırlaşmaları, muskuloskeletal sistemin digər xəstəlikləri, oynaq xəstəlikləri, postoperativ xəstəliklər, posttravmatik xəstəliklər, doğum defektləri və ondan sonraki ağırlaşmalar. Həmçinin təəssüflə qeyd etmək lazımdır ki, dünyada sayısı artmaqda olan, demək, serebral iflic, uşaq serebral iflicinin sonraki ağırlaşmaları, ətrafdakı parezlər, paralizlər, demək, iflicilərin digər növləri, müxtəlif əzələ xəstəlikləri və s. buna misal göstərmək olar. Mərkəzimizə müraciət edən hər hansı bir xəstələr 2 qrupda və 2 profil üzrə demək müalicə ala bilirlər. Demək bunlardan biri stasionar müalicədir. Bunlar demək burada həm axşamları qalırlar, isti yeməklə təmin olunurlar. Qeyd etmək lazımdır ki, burada stasionar müalicədən danışarkən mərkəzimizdə qalan xəstələr üçün gündə 3 dəfə isti yemək istəyəməklə təmin olunur. Onların otaqlarında demək stasionar müalicə üçün hər cür şərait yaradılıb. Duş kabinələri var. Demək isti soyuq sularla təmin olunur. Demək komfort yataqları və s. vardır. Digər bir qrup müalicə profili isə ambulator müalicə profilidir. Burada müalicə alınan xəstələr günün müəyyən saatlarında, xüsusilə gündüz saatlarında müalicə alındıqdan sonra axşam saatlarında evlərinə dönürlər, sabah üçünü yenidən müalicə üçün demək müraciət edə bilirlər. Bizim məqsədimiz əlillərin bərpa mərkəzində təkcə əhalinin demək xüsusilə fiziki məhdud şəxslərin və əlil kontingent olan xəstələrimizin demək təkcə fiziki reabilitasiyası, tibbi müalicəsi deyil, həmçinin də demək sağlam cəmiyyətə inteqrasiyasından ibarətdir. Belə ki, onlarla vaxtaşırı psixoloji, mənəvi söhbətlər aparılır. Onların demək burada əl vərdişlərinin, məsələn, əmək fəaliyyətinə uyğunlaşması haqqında tövsiyələr verilir. Varsa daxili xəstəlikləri, psixoloji problemləri, demək ki, onlar haqqında da istiqamət verilərək onlar müvafiq müalicə müəssisələrinə yönləndirilir. Həmçinin də inteqrasiya olunması üçün, demək ki, əl vərdişlərinin aparılması üçün ergoterapiya, məsələn, kabinələri var. Onların əl bacarıqlarının, məsələn,
istedadlarının üzə çıxarılması və inkişaf elətdirilməsi üçün yardımlar da olunur. Xəstələr boş vaxtlarının səmərəli keçirilməsi üçün televiziya güşəsi yaradılmış ki, bunlar boş vaxtlarında televiziya güşəsində də həm istirahat edir, həm də gündəmdə olan xəbərlər və televiziya proqramlarını da izləyə bilirlər. Mən Əhmədov Rafiq, Naxçıvan şəhərində yaşayıram. Ürək damar xəstəsiyəm, açıq əməliyyat keçirmişəm. Mən bunlar müalicə olunuram. Burada cürbəcür müalicə üsulları var. İşıqdır, toklardır, masajdır, idmandır. Saymaqdan qutarmır. Effekt çox yaxşıdır, çox yaxşı effekt verir. Bir həftədir buradayım, yeriyə bilmirdim. İndi kurlanıram, idman edirəm. 3 ildir xəstəyəm, insul keçirmişəm. 2 ildir də bu mərkəzə gəlib gedirəm, çox yaxşı. Burada fizioterapiya qəbul edirəm, idmanla məşğul oluram. Ergo ilə məşğul olaram, çox mənə gözəl effekt verib, yaxşıdır hər şey. Çox gözəl qarşılayırlar bizi. Mən burdan çox razıyam, həkimlərindən də, deyib, bacılarından. Allah bunlara can sağlığı versin, Allah hökumətimizi min putaq eləsin ki, bizə belə bir şərait yaradıq, burada gəlirik, məşğul oluruq, malicə alırıq, yaxşıyam. İndi əvvəlkilərə görə şükür, çox yaxşıyam. Həmsinin sağlamlıq imkanları məhdud 607 şəxsə sanatoriya və pansionatlara göndəriş verilib. 381 nəfər texniki reabilitasiya və digər köməkçi vasitələri ilə təmin edilib. 200 nəfərə isə protez ortopedik xidmət göstərilib. Naxçıvan Protez Ortopedik Bərpa Mərkəzi əvvəllər emanatxana şəklində təmir nöqtəsi kimi fəaliyyət göstərib. Artıq 2002-ci ildən başlayaraq mərkəz salonuna keçib. Mərkəz salonuna keçəndən sonra Naxçıvan Protez Ortopedik Bərpa Mərkəzində iş keyfiyyəti və kəmiyyəti artmışdır. Bundan əlavə biz səyyari xidmətlər həyata keçiririk. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ilə birlikdə yerlərdə, rayonlara 3 aydan bir, rübdə bir dəfə olmaqla çıxışlar təşkil olunur. Bu zaman müxtəlif respublikanın mərkəzindən gəlməyə imkanı olmayan əhalilərə yerlərdə xidmət göstərilir, onların protezləri təmir olunur, lazım gələrsə yeni protezlərin sifarişləri qəbul olunur və eləcə də yerlərdə yaşayan uşaq əhalilərinə evlərdə xidmət göstərilir. Onların uzaq məsafədən gəlib müxtəlif respublikanın mərkəzindən gəlməyinə ehtiyacı olmur və evlərində birbaşa ortopedik xidmətlər göstərilir. Məhdud fiziki imkanlı şəxslərin məşğulluğunun təmin edilməsi də diqqət mərkəzində saxlanılır. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2016-cı il 11 yanvar tarixli sərəncamı ilə təsdiq edilmiş 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrası məhdud fiziki imkanlı şəxslərin sosial müdafiəsinin güclənməsinə əsaslı zəmin yaradır. İl ərzində əmək bazarının tələblərinə uyğun təşkil olunan müvafiq peşə kurslarına sağlamlıq imkanları məhdud 13 nəfər cəlb edilib. Bu kateqoriyadan olan 83 şəxs münasib işlə təmin olunub. Sağlamlıq imkanları məhdud şəxslərin özünə məşğulluqlarının təmin edilməsi məqsədi ilə 32 nəfər sosial xarakterli haqqı ödənilən ictimai işlərə cəlb olunub. 35 nəfərə isə fərdi ailə təsərrüfatlarını formalaşdırmaq üçün köməklik göstərilib. Mən dövlətimizə çox minnətdaram, təşəkkür edirəm. Biz birinci qrup əhalilərlə hər zaman ilgilənirlər, maraqlanırlar. Pensiyalarımız qalxdı, 150 manat təqaüd, 100 manat pensiyamız, 50 manat baxım pulu verirlər. Getdikcə güzəranımız yaxşı olur, yaxşılaşır. Sağlam imkanı məhdud şəxslərin asılı vaxtının səmərəli təşkili də Nazirlik tərəfindən diqqət mərkəzində saxlanılır. Xüsusən əlamətlər günlərdə onlarla görüşlər keçirilir, onlara sovqatlar təqdim edilir. Əlavə olaraq sağlam imkanı məhdud uşaqların, Muxtar Respublikanın tarixi və əhəmiyyətli abidələrinə, ziyarətlərə ekskursiyası təşkil olunur. Sevindirici haldır ki, artıq bu tədbirlərdə Muxtar Respublikada ilk olaraq yaradılmış Sosial Könüllü Akademiyasının məzunları, gənclər də iştirak edir ki, bu da cəmiyyətin üzvlərinin sağlam imkanı məhdud şəxslərə münasibətinin formalaşması baxımından mühüm əhəmiyyətə malikdir. Qeyd etmək istəyirik ki, sağlam imkanı məhdud uşaqların istedadlarının üzə çıxarılması da Nazirlik tərəfindən diqqət mərkəzində saxlanılır. Bununla bağlı müvafiq tədbirlər həyata keçirilir. Onların istedadlarının üzə çıxarılması məqsədi ilə onların ümumi təhsil məktəblərinə cəlbi, eyni zamanda
musiqi dərnəklərinə, şahmat məktəblərinə cəlbi diqqət mərkəzində saxlanılır. Onlar üçün mütəmadi olaraq rəssam mütəxəssislər tərəfindən ortopediya kursları təşkil edilir. Bununla yanaşı sağlam imkan məhdud uşaqların hazırladıqları, eyni zamanda sağlam imkan məhdud şəxslərin hazırladığı əl işləri Muxtar Respublikada keçirilən sərgilərdə nümayiş etdirilir, satışı təşkil olunur. Bundan əlavə sağlam imkan məhdud şəxslərin idmana cəlbi də Nazirlik tərəfindən xüsusi diqqət mərkəzində saxlanılır. Təbiidir ki, idman özü də reabilitasiya baxımından, asudə vaxtının səmərəli təşkil baxımından vacib prioritet məsələlərdən biridir. Bununla bağlı Naxçıvan Muxtar Respublikasında Paralimpiya Federasiyası fəaliyyət göstərir və federasiyanın artıq Muxtar Respublikanın bütün rayonlarında bölmələri yaradılıb ki, bura boccia bölmələri, stolüstü tenis bölmələrini qeyd edə bilərik və eyni zamanda onu da qeyd edə bilərik ki, ilbəil həmin bölmələrə müraciət edən sağlam imkan məhdud uşaqların sayı artmaqdadır. Tədrisə cəlb edilmiş az təminatlı, sağlamlıq imkanları məhdud 294 şagird məktəbli geyimi və ləvazimatları, eləcə də qış geyimi ilə təmin edilib. Yay tətili günlərində sağlamlıq imkanları məhdud məktəbli uşaqların asudə vaxtlarının səmərəli təşkili məqsədi ilə tərtib edilmiş tədbirlər planına uyğun olaraq, təhsildə fərqlənən məktəbli uşaqlar Ağbulaq istirahət mərkəzinə göndərilib. İstirahət mərkəzində onların asudə vaxtlarının səmərəli təşkili məqsədi ilə müsabiqələr və idman yarışları keçirilib. Bununla yanaşı il ərzində Naxçıvan Dövlət Kukla Teatrında sağlamlıq imkanları məhdud uşaqlar üçün tamaşalar nümayiş etdirilib. Mən Əkbərova Güldanə Məşkür qızı, 2-ci qrup əlilər. Qızım Məmmədova Rəsmiyə, Rıza qızı 1-ci qrup əlildi. Əlillərin bərpa mərkəzində müalicəyə gedirik. Çox gözəl aparatlar var, masaj aparatları var. İdman aparatları var. Onların sayəsində mənim qızım müalicəsini gözəl alır. Heç bir yerə getməyə ehtiyac yoxdur. Qızım Rəsmiyəni hər zaman müalicələrdən əlavə əylənmək üçün də, istirahət eləmək üçün də göndərirlər. Ağbulağa getmişik. Biz 3 gün qaldıq Ağbulaqda. Orada çox gözəl havası var. Çox gözəl, təmiz bizi qarşıladılar. Ona görə minnətdarlığımı bildirirəm. Kukla teatrına gedir. Film fondu başlayır, filmlərə gedir, baxır. Saat meydanında nə qədər tədbir olur, rəsmiyyəni çağırırlar, rəsmiyyə gəlin, gedir. Elə ona belə uşaqlara ancaq sayğı göstərmək, qayğı göstərmək çox səvab olur. Bunun üçün də mən dövlətimizə böyük minnətdarlığımı bildirirəm. Naxçıvan Muxtar Respublikası Ali Məclisində sentyabrın 7-sində 2019-2020-ci illərin payız-qış mövsümündə hazırlıq və qarşıda duran vəzifələrlə əlaqədar keçirilmiş müşavirədə verilmiş tapşırıqların icrası ilə əlaqədar məhdud fiziki imkanlı şəxslər tərəfindən toxunmuş 3000 cüt yun corab və 400 ədəd yun şərf hərbi hissələrə təhvil verilib. Muxtar Respublikada məhdud fiziki imkanlı şəxslərin xüsusi qayğı ilə əhatə olunması dövlətimizin sosial siyasətinin mühüm tərkib hissəsi kimi insan amilinə verilən qiymətin əyani ifadəsidir. Bu kateqoriyadan olan insanların sosial rifahının daha da yaxşılaşması istiqamətində işlər bundan sonra da davam etdiriləcək.